Axşamınız xeyir dəyərli izləyicilər. Söz arası proqramı efirdədir. Günün vacib, aktual, əhəmiyyətli hadisələri ilə bağlı söhbət eləyəcəyik. Bugün Milli Şuranın sədri Profesor Cəmil Həsənli ilə. Axşamınız xeyir, Cəmil müəllim. Xoş gördük sizin olduğunuz yerdə. Xoş gördük, Qənimət bəy. Necəsiz? Belə salamatçılıqdır inşallah. Deməli, dəyərli izləyicilər, Milli Şuranın sədri Profesor Cəmil Həsənli Amerika Birləşmiş Ştatları Dövlət Katibi Muavininin İnsan Haqları və Demokratiya Məsələləri üzrə Köməkçisi Alan Purcell Avropa və Avrasiya İşləri Bürosunun Qafqaz və Regional Konfliktlər Ofisinin Azərbaycan Masasının rəhbəri Grant Morrow və Dövlət Departamentinin İnsan Haqları Bürosunun məsul əməkdaşı Wendy Silvermanla keçirilən görüşdə Azərbaycanda seçkilər, insan haqları, korrupsiya və başqa məsələlərdən danışıb. Bu məsələnin ətrafında əsasən söhbət eləyəcəyik, amma bir də günün maraqlı xəbəri var. Azərbaycanda son günlər yenidən bir yanğın erası başlayıb. Bir neçə gün əvvəl Evrahom adlı ticarət mərkəzi yanmışdı, bildiyiniz kimi. Oradakı sahibkarların etiraz aksiyaları davam edirdi və onlara kimlərsə net şəkildə bildiriblər ki, heç bir deyəsən, sığorta və yaxud kompensasiya olmayacaq. Bu etirazlar səngiməmiş, bu gündə Bakı şəhərində 3-cü mikrorayondakı bazar yandı. Təbii ki, belə gözləmək olar ki, heç buradakı belə deyək, sahibkarlar da orada ticarət edənlərin də heç bir kompensasiyası planları olmayacaq. Ola bilsin söhbətin gedişində də bu yanğınlarla bağlı məsələyə toxunacağıq, amma ilk növbədə dediyim kimi əlbəttə danışacağıq Cəmil müəllimin Amerika Birləşmiş Ştatlarında keçirdiyi, siyasilərlə keçirdiyi görüş faktına. Bildiyim qədər Cəmil müəllim, siz burada müəyyən blok məsələlərlə bağlı müzakirələr aparmışsınız, əsasən işgəncələrlə bağlı, siyasi həbslər və siyasi dustaqlarla bağlı, siyasi Azərbaycandakı siyasi durumla, o cümlədən seçkilərlə, sərbəst toplaşma azadlığının vəziyyəti ilə bağlı və başqa məsələlər haqqında. Lütfən bu görüşlə bağlı elə həmin bloklar üzrə bizim izləyicilərimizə də məlumat verin. Nə baş verdi? Çox təşəkkür edirəm Qənimət bəy. İlk növbədə onu qeyd eləməliyəm ki, bu görüş xeyli vaxtı hazırlanırdı, nəhayət dünənləri baş tutdu. Əslində düzün deyim ki, Birləşmiş Ştatlarda indi bu tipli görüşlər keçirtmək biraz çətinləşib. Yəni, o mənada çətinləşməyib ki, haradasa qapıları bağlayıblar və kimlərlənsə görüşmək istəmirlər. Bu, Amerika Birləşmiş Ştatlarında siyasi hadisələr o qədər sürətlə cərəyan edir və xüsusilə bu impeachment məsələsi əslində bu elə bir iflicmentə çevrilib. Bütün ölkənin siyasi həyatın iflicidir və istər qanunverici orqan olsun, istər administrasiya olsun, gün ərzində bu məsələnin necə deyərlər, ətrafında cərəyan eləyən hadisələrin istər-istəməz iştirakçıları olduqlarına görə ölkənin öz daxili siyasi həyatı ilə bağlı məsələlər gündəliyi zəbt edir və bu tipli hadisələr görüşlərin keçirilməsinə də öz təsirini göstərir, amma bizim görüşümüz xeyli vaxtı planlaşdırılırdı və bilirsiniz ki, qarşıdan Amerika Birləşmiş Ştatlarında artıq növbəti həftədən etibarən bayramlar gəlir və bu bayramları nəzərə alaraq nəhayət ki, biz dünənləri cümə günü dekabrın 13-də bu görüşləri keçirdik və bu müzakirələri apardıq. Kifayət qədər maraqlı müzakirələr oldu və Azərbaycanın siyasi həyatı, demokratiya problemləri, insan haqları, siyasi məhbuslarla bağlı, sosial həyat, vətəndaş cəmiyyəti, media azadlığı kimi məsələlər ətrafında və korrupsiya, əlbəttə korrupsiyasız iş ötməz, korrupsiya məsələləri ətrafında məlumat verdim. Yəni, bizi narahat eləyən məsələlər barədə görüşün gedişində məlumat verdim və ilk öncə biz bu seçki məsələləri ilə bağlı fikir mübadiləsi elədik və bilirsiniz ki,
Azərbaycanda növbədənkənar parlament seçkilərinin artıq vaxtı təyin edilibdir və bu ölkənin içərisində gündəm olmasa da ölkənin xaricində istər-istəməz buna müəyyən bir maraq var və ona görə də bu seçki Əliyev rejiminin seçki institutunun başına açdığı oyun, xalqın bütövlükdə seçki prosesindən uzaqlaşdırılması, seçkilərdə saxtakarlığın artan dinamizmi və bütövlükdə seçki deməli institutlarının məhv edilməsi, xalqın seçki prosesindən uzaqlaşdırılması, hakimiyyətin mənimsənilməsi kimi məsələlər ətrafında mən geniş danışdım. Bilirsiniz ki, mənim seçkilər haqqında geniş məlumatlarım var. Ən azından ona görə ki, 13-cü ilin təcrübəsi var və o təcrübə bu gün də aktualdır. Çünki 13-cü ildə baş verənlər, yəni saxtakarlıq faktları bu günləri daha geniş miqyasda tətbiq edilir. Ondan sonra iki seçki keçirilib, 15-ci ilin parlament seçkiləri və 18-ci ilin növbədən kənar prezident seçkiləri keçirilibdir. İndi qarşıda əslində biz qarşıda daha bir böyük ehtimalla saxtalaşdırılacaq və saxtalaşdırma konturları bəlli olan daha bir seçkinin ərəfəsindeyik. Və bu seçkilərə münasibətdə aparıcı xətt nədən ibarətdir? Seçki mühiti yoxdur ölkədə. Seçki şəraiti yoxdur ölkədə, seçki demokratiyası yoxdur ölkədə. Təsəvvür edin ki, faktiki olaraq seçkiyə nəzarət hakimiyyətin əlində cəmləşib və bir partiyanın bütün seçki siyasəti bir partiyanın, hətta mən heç bir partiyanın da deməzdim, bir şəxsin, bir ailənin əlində cəmləşibdir. Və Azərbaycan çox az ölkələrdəndir ki, o analoqu olmayan ifadəsi var. Bu daha çox seçkilərə aiddir. Çünki yeganə bizim ölkədir ki, seçkinin nəticələri seçkilərdən öncə bəlli olur. Buna aid nümunələr çoxdur. Mən onları təkrarlamaq istəmirəm. Daha əvvəlki proqramlarımızda mən onların bəzilərinə toxunmuşam və bir-birinin ardınca keçirilən referendumlar, seçki demokratiyasının, seçki azadlığının bərqərar edilməsinə deyil, deməli seçki saxtakarlığına daha əlverişli hüquqi baza geyindirilməsi istiqamətində deməli inkişaf edibdir və bütün bu məsələlər ətrafında mən ətraflı məlumat verdim və ümumiyyətlə bu seçkilərdən ciddi bir şey gözləmədiyimiz var idi. O səbəbdən də bu seçkilər üçün elementar şərait olmadığı üçün Milli Şuranın və Azərbaycan Xalq Cəbhəsi Partiyasının bu seçkilərdə iştirak etməməsi haqqında qərar qəbul etdiyini də öz həmsöhbətlərimin diqqətinə çatdırdım. Bilirsən, seçkilərin dəyərləndirilməsi üçün aparıcı meyarlar var, qənimət var. Bu meyarlardan biri də Azərbaycanın guya uzun müddət inteqrasiya olunduğu, deməli, qərb dəyərlərinə münasibət məsələsidir. Azərbaycan məsələni necə deyərlər, belə bir şərq dəllalı formasında qoymaq istəyir ki, biz sizə neft satırıq, qaz satırıq, və kifayət qədər deməli burada bəzi güzəştlər edirik və bundan sonra da güzəştlər etməyə hazırıq. Amma siz bunun müqabilində bizdən demokratiya tələb etməməlisiniz, siz xüsusilə seçki demokratiyası tələb etməməlisiniz və hələ bundan əlavə Azərbaycan xalqının demokratiyaya hazır olmaması barədə müəyyən mesajlar da verilir və mən belə hesab edirəm ki, Azərbaycanda demokratiyaya hazır olmayan bir siyasi qüvvə varsa, o da hakimiyyətdir. Və bu hakimiyyət Azərbaycanın demokratiyadan uzaq olması
istiqamətində edə biləcəyi bütün cəhdləri etdi və burada əlbəttə diqqəti cəlb edən mühüm məsələ seçki ərəfəsində anti-qərb isterikasının güclənməsi idi və əlbəttə ola bilsin ki, biz ehtimal edirdik, amma dəqiq bilmirdik. Amma İlham Əliyev bilirdi axı, tutalım deyək ki, bu növbədən kənar seçkiləri təyin edəcək. Yəni, onun da birdən-birə ağlına gəlməyib ki, və görünür bu anti-qərb isterikası da qərbin nəzarətindən kənar bir parlamentin formalaşmasına o formalaşması istiqamətində öz istəklərin gerçəkləşdirməkdən ibarət olub. Bizdə olan məlumata görə deyəsən cənab Əliyev anti-qərb ittihamlarının dozasını çox böyük etdiyinə görə bu günlərdə qərbin tanınmış ölkələrinin, böyük ölkələrinin və o cümlədən Avropa Birliyinin aparıcı ölkələrinin səfirlərin dəvət edib, konvensiyal formada onlarla bir söhbət edib və bu həmin o baş vermiş hadisəni yumuşatmaq xarakteri daşıyır və o əlbəttə o özü də başa düşür ki, onun danışdıqları, Bakı Dövlət Universitetində danışdıqları bir dövlət başçısının danışa biləcəyi şeylər deyildi və yəni Azərbaycan qərbi nə 91-ci ildə, nə 93-cü ildə, nə də 2003-cü ildə özü üçün prioritet yol seçməyib. Azərbaycan qərbi Azərbaycan adı ilə dünyada bərqərar olanda, dünya xəritəsində öz yerini tutanda o qərbə inteqrasiya yolun özü üçün prioritet bir istiqamət kimi müəyyən etmişdi və əminliklə deyim ki, nə İlham Əliyev, nə bir başqası onu yubandıra bilər, amma bütövlükdə o prosesdən geri çəkilə bilməz və yaxud da ki, o prosesin qarşısını ala bilməz və əslində bu mənim dediyim konfidensial görüş müəyyən dərəcədə üzrxahlıq xarakteri. Yəni, belə bir görüş olub da, bu dəqiq məlumatımı. Bəli, bəli, bəli. Bizim aldığımız məlumata görə belə bir görüş olub və Qərbin deməli, Avropa İttifaqının tanınmış ölkələrinin səfirləri ilə onun bu yaxınlarda belə bir deməli, görüşü olub və bu görüş daha çox universitetdəki çıxışa görə üzrxahlıq xarakteri əsəb olmuşam falan kimi yəqin belə bir şeylər olur. Hə, indi təfsilatı ilə xəbərimiz olmasa da, amma bizim müəyyən məlumatlarımız var ki, belə bir görüş olubdur. Cəmil müəllim, sizin Amerika Birləşmiş Ştatlarında departamentdə görüşünüzdə işgəncələr, siyasi həbslər falan kimi məsələlərə toxunub. Bu məsələlər barədə söhbət elədiyiniz tərəflərin öncə bir təsəvvürləri, düşüncələri, məlumatları vardı mı sizin nə hiss elədiniz oradan? Ümumiyyətlə, bəzən bizdə belə bir təsəvvürlər olur ki, biz daha çox məlumat verməyə çalışırıq, bütün detalları ilə hər şeyi izah eləməyə çalışırıq. Amma indi bilirsən, dünya internet əsridir və Azərbaycanda, Birləşmiş Ştatlar da daxil olmaqla qərb ölkələrinin səfirlikləri, diplomatik korpusları fəaliyyət göstərir və indi informasiyaların çatdırılması o qədər sürətlənib ki, demək olar ki, ölkədə bilinməyən bir şey yoxdur. Yəni, o şəxslər ki, bilavasitə talib deyək ki, Qafqaza, Azərbaycana, Şərqi Avropaya, Rusiya cavab deyirlər, onlar bütün məsələləri detalları ilə bilirlər. Amma bu işgəncələr məsələsi və siyasi məhbus məsələsi biraz özəl məsələdir. Və hətta düzün deyim ki, mən siyasi məhbusların sayın son olaraq 120 bilirdim, ancaq hüquq müdafiəçiləri
mənə məlumat verdilər. Yəni bizim bu görüş barədə informasiya çıxandan sonra mənə məlumat verdilər ki, noyabr ayında o siyahilərdə dəqiqləşdirmə aparılıbdır və bu günləri Azərbaycanda siyasi məhbus kimi tanınanların sayı 135 nəfərdir. Ha, var böyle bir Əvvəlki şey var. siyahı ilə müqayisədə daha 15 nəfər siyasi məhbus işçi qrupu tərəfindən, hüquq müdafiə təşkilatları tərəfindən və beynəlxalq insan hüquqları təşkilatları tərəfindən tanınıbdır. Və əlbəttə bu demək olar ki, Avropa məkanında Azərbaycan siyasi məhbus düşərgəsinə malik olan çox az ölkələrdən biridir. Və demək olar ki, Avropa ölkələrində, hətta Belarusiyada daxil olmaqla, Rusiyada daxil olmaqla siyasi məhbus problemi bütövlükdə həll edilibdir. Və bu problem öz ciddiyyəti ilə Azərbaycanda qalır. Ümumiyyətlə, mən sizə deyim ki, Qənimət bəy, İlham Əliyevin rəhbərlik etdiyi 16 il ərzində Azərbaycanda siyasi məhbussuz bir ildə olmayıb. Əlbəttə, Ola yəni. bilər ki, kimlərsə buraxılıb, amma heç vaxt o dırnaqarası müqəddəs yer boş qalmayıbdır və o yerlərə daimi potensial namizədlərin sayı çox olubdur. Və əlbəttə bu siyasi məhbus probleminde bir keyfiyyət məsələsi də var. O keyfiyyət məsələsi nədən ibarətdir? Deyək ki, əvvəlki siyasi məhbuslarla son illərdəki siyasi məhbuslar arasında keyfiyyət fərqi əsasən ondan ibarətdir ki, son illərin siyasi məhbusları vətəndaş cəmiyyətinin aktivistləridir. Məsələn, əvvəllər bu daha çox hamonçular idi, müxtəlif deməli silahlı hadisələrdə iştirak edənlər idisə, son hadisələrdə mətbuat nümayəndələridir, vətəndaş cəmiyyətinin aktivistləridir, siyasi partiya öncülləridir, dini deməli məhbuslardır və yeri gəlmişkən deyim ki, Azərbaycanın Əliyevlər devrində dini məhbusların sayı heç vaxt bu qədər çox olmamışdır. Hazırki siyasi məhbusların təxminən yarıya qədəri inanclı insanlardır və biz onların böyük bir hissəsinin məhkəmələrində iştirak etmişik. Əminliklə deyim ki, bunlar hamısı saxtalaşdırılmış məlumatlardır və saxta ittihamlar əsasında bu adamlar haqqında saxta hökmlər çıxardılıb. Əlbəttə, burada hakimiyyətin özünün də məqsədləri var. O məqsəd də ondan ibarətdir ki, bu deməli radikal İslamçılara qarşı mübarizə görüntüsü yaratmaqdan ötürü bu hoqqabazlıqlar törədilir, senaryləşdirilmiş əməliyyatlar keçirilir və saxta ittihamlarla insanlar deməli ceza yerlərinə göndərilir. İşgəncələr hesabına təsdiqləyici ifadələr onlardan alınır, amma əsl həqiqətdə isə məsələ tamamilə ayrı cürdür və mən burada bir xüsusi məsələnin də altını çizmək istəyirəm ki, o da ondan ibarətdir ki, Azərbaycanın 30 illik müstəqillik tarixində birinci dəfədir ki, İslam inanclı şəxslər Qərb institutları tərəfindən siyasi məhbus kimi tanınır. Onların siyasi mülahizələrlə həbs edildiyi, saxlanıldığı, cəza verildiyi deməli təsdiq edilir və onlar deməli siyasi məhbus siyahilərinə daxil edilir və onların bir nümayəndəsi Mövsüm Səmədov haqqında bu yaxınlarda Avropa İnsan Hakları Məhkəməsinin qərarı oldu. Düzdür, bu gecikmiş qərardır. Yəni adam artıq neçə illərdir deməli həbsxanada yatır. Faktiki olaraq 10 ilə yaxındır adam Məncə de həbsxanada. hani çoktur. Uzun da gidiyor. Və onun yalnız birinci ərizəsi əsasında deməli məhkəmə araşdırması öz işini yekunlaşdırdı və qərar qəbul etdi. Onun günahsız, yəni siyasi mülahizələrlə tutulduğunu təsdiq etdi və Azərbaycan hakimiyyəti cərmələndi. Əminliklə deyim sizə ki, digər İslamçı məhbuslara münasibətdə də
vəziyyət belədir, xüsusilə Hacı Tale ilə bağlı, Abbasla bağlı və deməli digər həbs olunmuş, tanınmış din xadimləri ilə bağlı da məsələ belədir və onlar siyasi məhbus kimi tanınıblar və yəqin ki, Avropa Məhkəməsi o araşdırma mərhələsi başa çatdıqdan sonra onlar haqqında da müvafiq qərarları qəbul edəcəklər. Amma bu dini məhbusları çıxmaq şərti ilə siyasi partiyalar içərisindən ən çox o deməli siyasi məhbusu olan Azərbaycan Xalq Cəbhəsi partiyasıdır və Milli Şuranın uzun illər boyu rəhbərliyinə daxil olan bir neçə şəxs və Milli Şuranın üzvləri siyasi məhbus kimi saxlanılıblar və hal-hazırda da saxlanılanlar var. Digərləri də bilirsiniz mətbuat nümayəndələridir, gənclər təşkilatının nümayəndələridir. Məsələn, onların içərisində Fuad Əhmədli var. Faktiki olaraq adamın hansı cinayət törətdiyi bəlli deyil. Yəni, adamı əvvəl istəyirdilər gülənçik mütutalar, sonra məlum oldu ki, ümumiyyətlə, Azərbaycanın hakimiyyət yetkililərindən daha gülənçik kimsə yoxdur ölkədə. Yəni, bu ittiham iflasa uğradıqdan sonra güya kiminsə telefonunun balansında kontrolun olub-olmaması barədə kiməsə məlumat verirdi və buna görə adama 4 il iş veriblər. Heç bir, yəni bu olsa-olsa vəzifə səhlənkarlığı, ya nə bilim 50 manat, 100 manat, 200 manat məbləğində cərimə ilə ötüşəcək işdir. Fuad Əhmədli ona görə 4 il bu cəza müddətini yatır ki, o deməli Azərbaycan Xalq Cəbhəsinin üzvüdür. Yaxud da ki, bu Salih Rüstəmlinin işi ilə bağlı bilirsiniz, Yaqil Əli Məhərrəm də, Babək Həsənli də və Salih Rüstəmli də o işlə bağlı ümumiyyətlə məğzi və mahiyyəti, cinayət tərkibi bəlli olmayan bir işlə bağlı, qurama bir ssenari ilə bağlı bu adamları yatırlar. Azərbaycanın hakimiyyət elitasının dünyada pul yumadığı, çirkli pul yumadığı ada qalmayıb, okyan qalmayıb, dəniz qalmayıb, körfəz qalmayıb, çirkli pul yumağa görə məbləği 10 min manatı keçməyən deməli bir yardıma görə Salih Rüstəmli vaxtı ilə onun doğulmasından qabaq dədə-baba mülkləri də müsadirə edilmiş və özünə də kifayət qədər uzun müddətli bir cəza verilmişdi və ümumiyyətlə Aqil Əli Məhərrəmin bu prosesdə günahı nədən ibarətdir? Ya Babək Həsənlinin günahı nədən ibarətdir? Məhkəmə prosesində heç nə aydınlaşdırmadı və bu adamlara havadan götürülmə maddə və ittihamlarla deməli bu qədər ağır iş verdilər. Ancaq o dəlilə görə ki, bunlar Azərbaycan Xalq Cəbhəsinin üzvüdür və cəbhəçi məhbusların digər məhbuslardan bir keyfiyyət fərqi də deməli ondan ibarətdir ki, bu adamlar hakimiyyətin hədəfində olduğu üçün Azərbaycan qanunlarının yüngülləşdirici maddələri bu adamlara tətbiq edilmir və onlar öz cəzaların günə gün yatırlar. Ona görə də bu siyasi məhbus məsələsi mənim verdiyim məlumatın əsasını təşkil edən və ölkədə siyasi təqiblərin mövcud olması, siyasi mülahizələrə görə insanların həbs edilməsi, qurama ittihamlar və yalancı şahidlər, bütövlükdə bu işləri aparan hüquq mühafizə orqanların konstitusion nəzarətdən çıxması və faktiki olaraq rejimin, dövlətin deyil rejimin müdafiəçilərinə çevrilməsi və məhkəmə sisteminin tamamilə məhv edilməsi və məhkəmənin İlham Əliyevin əlində cəza aparatına çevrilməsi kimi məsələlər burada öz əksini tapdı və mən xüsusi şəkildə vəkillik institutu ilə bağlı yaranmış məsələni müzakirəyə gətirməyə çalışdım və bilirsiniz ki, bu istiqamətdə
ölkədə acınacaqlı bir vəziyyət yaranıbdı. Vəkillik institutu belədir ki, bu və institut və onun üzvləri özləri azad ola bilməsələr, heç kəsin azadlığını müdafiə edə bilməzdir. Bilirsiniz, indi elə bir qəribə vəziyyət yaranıb ki, Qənimət bəy, deməli, siyasi işlərə çıxmağa artıq vəkillər qaldı. Burada məqsəd yönlü şəkildə Azərbaycan hakimiyyəti siyasi mülahizələrlə bağlı tutulan insanlara hüquqi yardım göstərə biləcək şəxslərin hamısının deməli, vəkillik orqanlarından uzaqlaşdırıblar və faktiki olaraq siyasi məhbusları müdafiəsiz qoyublar. Bunun ən sonuncu nümunəsi Şəhlə xanımla Elçin Sadıqovla bağlı baş verən hadisələrdir. Və bilirsiniz ki, azad dünyada, qərb dünyasında bu vəkillik institutu oturuşmuş bir institutdur və faktiki olaraq hüquqi azadlıqlar uğrunda mübarizədə həlledici təşkilatlardan biridir. Bu günləri həmin o institutun fəaliyyəti Azərbaycanda iflas vəziyyətinə gətirib çıxardılmışdır. Yəni, bilirsiniz, Azərbaycan hakimiyyətinin çox qəribə keyfiyyətləri, xüsusiyyətləri var. Əslində, keyfiyyət demək düzgün deyil. Bu, bəlkə də keyfiyyətsizlikdir. Onlar elə şeyləri idarə etmək istəyirlər ki, onu idarə edəndə o şeyin mahiyyəti dəyişir. Məsələn, onlar tək iqtidarı yox, həm də müxalifəti idarə etmək istəyirlər. Artıq müxalifət iqtidar tərəfindən idarə olunanda o da müxalifət olur. Yəni, bu həqiqəti bunlar dəfələrlə sınaqdan keçirdiblər. Məsələn, müxalifət adı ilə bir qrup adamı parlamentə salıblar, onu beynəlxalq təşkilatlara müxalifət kimi təqdim eləməyə çalışıblar. Amma axı o sənin tərəfindən idarə olunursa, o necə müxalifət ola bilər? Hakimiyyətin və eyni zamanda bu vəkilliyə də aiddir. Yəni, o təkcə daxili işlər orqanların, təkcə prokurorluq orqanların, məhkəmə orqanların deyil, eyni zamanda vəkillik institutunu da idarə etmək istəyir. Və o vəkillik institutu hakimiyyət tərəfindən idarə olunandan sonra orada daha vəkillikdən söhbət gedə bilməz. Və hər hansı bir hüquqi, keyfiyyətli hüquqi yardım göstərilməsindən siyasi məhbusların, vicdan məhbusların, bütövlükdə nahaq şərə düçar olmuş hakimiyyət tənqidçilərinin müdafiəsindən söhbət gedə bilməz. Bu, mən sizə deyim ki, Qənimət bəy, bu ölkədə azadlıqları məhdudlaşdırmanın böyük bir baş planı var idi. O baş planda, məsələn, birinci azad sözün boğulması idi, çap mediasının boğulması idi, televiziyaların hakimiyyətinin nəzarətinə götürülməsi idi, jurnalistlərin cəzalandırılması idi, vətəndaş cəmiyyətinin dağıdılması idi, hüquq müdafiə təşkilatlarının məhv edilməsi idi və bunlar hamısı mərhələ-mərhələ həyata keçiriləndən sonra növbə vəkillikin üstünə də çatdı və bu günləri artıq o əvvəl dediyim məsələlər həll edildiyi üçün indi növbə o vəkillikin üstündür ki, orada sonuncu, məsələn, insafla demək lazımdır ki, həm Şəhlə xanım, həm Elçin bəy, xüsusilə bu Gəncə məhkəməsi ilə bağlı, yəni Gəncə işi ilə bağlı müdafiəsiz qalmış insanlara təmənnasız hüquqi yardım göstərilməsi istiqamətində fədakarlıq göstərdilər və bu istiqamətdə cəmisi bir neçə vəkil deməli fəaliyyət göstərirdi. Bu adamlar tamamilə qalmışdılar müdafiəsiz və hökumətin verdiyi vəkillər bütövlükdə deməli hadisənin açılmasına deyil, örtbasdır edilməsinə xidmət edirdi və biz onu gözlərimizlə görürdük, o məhkəmələrdə iştirak edirdik. Oqtay bəyin, bilavasitə Oqtay bəyin təşəbbüsü ilə, yəni bu vəkillər işə cəlb edildikdən sonra Gəncə işində müəyyən dəyişikliklər oldu və aşağı yuxarı həbs olunanların xeyli hissəsi orada
deməli, saxta ittihamlarla həbs olunduğu aşkar olundu və onlar azadlığa çıxdı. Və yer gəlmişkən deyim ki, o adamlar haqqında həqiqətin az çox gecikmiş olsa da, deməli, bərk edilməsində o Oktay bəyin və qeyd etdiyim, deməli, o işə qoşulan vəkillərin, o işə qoşulan vəkillərin, deməli, müstəsna xidmətləri olmuşdur. İşgəncələr barəsində əlbəttə mən geniş məlumat verdim. Bilirsiniz ki, işgəncə məsələsi Azərbaycanın, deməli, nəyin ki, siyasi hüquqi həyatı, Azərbaycanın milli, mənəvi, sosial həyatının ən, deməli, anxırlı yerlərində bu işgəncələrin, bilirsiniz ki, Azərbaycanda biz Sovet cəmiyyətindən çıxmış bir ölkük və Sovet cəmiyyəti aşağı-yuxarı 50-60 il, 37-ci ilin işgəncələri müzakirə edir. Onun psixoloji şokin yaşar. Onun cəmiyyətə vurduğu böyük zərbələrin ağırlığını yaşadı və kim güman edə bilərdi ki, Azərbaycan müstəqilliyinə qovuşduqdan sonra belə işgəncə aparatı yaradılacaq. Azərbaycan hüquq mühafizə orqanlarında işgəncə laboratoriyaları olacaq. İşgəncə laboratoriyaları haqqında biz müəyyən beynəlxalq hesabatlarda, məsələn, bunun İraqda yaradıldığını, qorxu ilə Səddam Hüseynin İraqda yaratdığının, deyək, Qaddafinin Liviyada yaratdığının, Hüsnü Mübarəkin Misirdə yaratdığının, Bəşər Əsədin Suriyada və Şimali Koreya Çin əslindən olan indiki deməli başçının Şimali Koreyada yaratdığın, ya o Gabonda 52 ildir bir ailə öncəli idarə edir. Onların yaratdığı barədə beynəlxalq hesabatlardan oxumuşduq. Amma biz həmin o beynəlxalq hesabatlardan öyrəndiyimizin daha iyrənc, daha dəhşətli və şərq müstəbidliyinin ən ağır və acınacaqlı metodlarını öz vətəndaşlarımızın üzərində hiss etdik ki, və bu da Əliyev rejimi tərəfindən həyatına keçirilir. Burada mən xüsusi şəkildə onu qeyd etmək istəyirəm ki, işgəncələrin dairəsi Əliyev gələndən sonra, yəni İlham Əliyev gələndən sonra xüsusi şəkildə deməli dəyişib və bu sözün tam mənasında bir orta əsr mahiyyəti kəsb edib. Çox qəddarlaşdırıblar, əlbəttə. 94-cü il hadisələri ilə bağlı, 95-ci il hadisələri ilə bağlı işgəncə, yəni o amonçulara verilən işgəncə, müəyyən deməli bu silahlı cəhdlərlə bağlı tutulan adamlara verilən işgəncələr barədə də eşitmişdik və sağ olsunlar həmin dövrdə hüquq müdafiəçiləri, xüsusilə Leyla Yunus xanım o işgəncələrin ifşa edilməsi istiqamətində xeyli səmərəli fəaliyyət göstərmişdi. Amma işgəncələr inanın ki, heç vaxt belə kütləvi xarakter olmamışdı və bu günləri Azərbaycanda deyin ki, bunda dil deyilən qurumda xüsusi işgəncə laboratoriyası yaradılıb. Çox təəssüflər olsun ki, 19 oktyabr mitingində biz gördük ki, hərəkət edən işgəncə laboratoriyaları yaradılıb. Cəmil müəllim, bu zəng gələndən sonra sizin səsinizdə nəsə məncə problem yarandı? Bəlkə təzədən zəng eləyim? Mən də elə hesab edirəm ki, təzədən zəng eləyək. Dəyərli izləyicilər, lütfən üzrlü sayın, Cəmil müəllimin problem yarandı Skype zəngindən sonra, əlbəttə indi həm zəngə anındaca bərpa edəcəyik bir neçə saniyə içində, çünki söhbət hesab edirəm, çox maraqlı bir fazlaya hər halda Cəmil Həsənli. Aradığınız kişi şu an telefonunuzu cavablayamıyor.
Cəmil müəllim, Amerika rəsmilərinə Azərbaycandakı bu vəhşətlər haqqında Aradınız, sizin şu an telefonunuzu cavablayamam. Məlumat verib, bir də başqa hər halda daha çox ciddi bir xəbər olacaq bu söhbətin davamı kimi. Buyurun, üzr istəyirəm, davam edək. Ha, bu deməli işgəncələr ətrafında da mən ətraflı məlumat verdim. Xüsusilə Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli Kərimliyə qarşı törədilən vəhşilik aktları və bunun kameraya alınması və adamdan siyasi fəaliyyətdən imtina etmə barədə deməli işgəncə altında vəd almaları barədə olan məsələlər bu haqqında mənim ətraflı məlumatım oldu və bu mənzərə, yəni Azərbaycanda İlham Əliyevin dövlətin hüquqi resurslarından öz maraqları və ondan öz əliqdarlarına qarşı necə istifadə etmələri barədə deməli ətraflı müzakirə olundu və yer gəlmişkən deyim ki, işgəncə yalnız yerli məsələ deyil və işgəncə regional və transmilli bir məsələdir və bu 21-ci əsrdə ağır cinayətdir, çox ağır cinayətdir. Azad sözə qarşı, öz əliqdarlarına qarşı, mətbuat nümayəndələrinə qarşı, vətəndaş cəmiyyəti təmsilçilərinə qarşı işgəncənin tətbiq edilməsi 21-ci əsrdə mövcud olan dəyərlərin şübhə altına alınmasıdır. Və belə hakimiyyətlər varsa, bu barmağla göstərilməlidir. Onlarla əməkdaşlıq edənlər də barmağla göstərilməlidir. Və mənim aldığım məlumata görə qarşıda birinci vitse prezidentin Amerika Birləşmiş Ştatlarına səfəri hazırlanır. Və bu cür immicə malik olan bir ölkənin birinci vitse prezidenti deməli necə Birləşmiş Ştatlara gələcək və dünyada demokratiyanın müdafiəsinə böyük əmək verən, böyük dəstək verən rolu olan bir ölkədə, ölkəyə siyasi məhbus düşərgəsi ilə gələcək, işgəncə faktları ilə gələcək, Bandadeldə işgəncə laboratoriyasının deməli fəaliyyəti ilə gələcək, seçici saxtakarlığı ilə gələcək. Yəni, Azərbaycanın indiki durumunda, yəni indiki acınacaqlı durumunda, əgər birinci vitse prezident hesab edirsə ki, onun Birləşmiş Ştatlara hazırlanan səfəri, düzdür, o səfərin nə dərəcədə baş tutub tutmayacağını biz hələ dəqiq deyə bilmərik. Amma Azərbaycan deməli hakimiyyət orqanları və Azərbaycan rəsmi dairələri bu istiqamətdə fəaliyyətləri var, bu işi gerçəkləşdirməyə çalışırlar. Amma bütövlükdə Azərbaycandakı vəziyyət insanlıq dışında olduğuna görə bu səfər baş tutacaq mı, tutmayacaq mı, nəticəsi olacaq mı, olmayacaq mı? Çünki bu ölkə azad ölkədir və mətbuat qarşısına çıxmaq lazım gələcək və mətbuat qarşısında çıxanda da bu sualları eşitmək lazım gələcək və ölkədə belə mühit yaradıb, eyni zamanda demokratiya donunda Amerika Birləşmiş Ştatlara səfər etməkdən düşünürəm ki, ciddi bir nəticə gözləmək illüziyadır. Cəmil müəllim, mən çox hesab edirəm bizim izləyicilərimiz üçün də çox maraqlı olacaq. Ötən bizim sizinlə olan söhbətdə bir mühüm məsələnin siz üstünü açmışsınız, danışmışsınız bu barədə. Amerika Birləşmiş Ştatlarının Bakıda olan, Azərbaycanda xidmət göstərən bəzi səfirlərinin Azərbaycan hökuməti ilə korrupsiya və digər məsələlərdə belə deyək, arzu olunmaz əməkdaşlığı barədə söhbət vardı və mənim diqqətimi çəkən sizin bu dünənki görüşlə bağlı məlumatda da həmin məsələyə toxunduğunuz qeyd edilmişdi. Bu məsələ ilə bağlı həqiqətən də danışdınızmı və təəssürat necə oldu? Əlbəttə, mən öz
təəssüratlarımı, mən öz fikrimi və ötən dəfə də sizinlə və sizin tamaşaçılarla bölüşdüyüm fikirləri mən dilə gətirdim. Şübhəsiz ki, burada məsələnin iki tərəfi var. Məsələnin birinci tərəfi ondan ibarətdir ki, Qənimət bəy, Birləşmiş Ştatların qanunları bunu qadağan etmir. Yəni, qanunvericilik baxımından burada hüquqi bir pozuntu yoxdur. Amma axı bu, dediyimiz kimi, qanun çox şeyi qadağan etmir. Bu qanundan başqa bir mənəvi prinsiplər də var. Amerika bütün dünyada demokratiya dəstək verən bir ölkə kimi tanınır və onun Bakıda xidmət etmiş səfirləri və xidmət müddəti başa çatandan sonra Əliyev hakimiyyətinə, Əliyev ailəsinə məxsus olan müxtəlif qurumlarda belə asanlıqla iş tapması və lobbiçiliyi koordinasiya edən qurumlarda iş tapması, onların borduna daxil edilməsi, həmin təşkilatların icra strukturlarında yer alması, hətta həmin təşkilatlardakı fəaliyyətinə görə Azərbaycan səfirliyi tərəfindən təltiflər zatlar alması, bu bir qədər əlbəttə Amerikanın nüfuzuna təsir göstərən faktlardan biridir və mən hətta xatırlayıram ki, dünənlər mən çox açıq şəkildə ifadə etdim ki, siz bir-birinin ardınca üç uğursuz təyinatdan sonra nəhayət ki, Azərbaycana peşəkar öz işin çox böyük ləyaqətlə yerinə yetirən, bacaran peşəkar bir diplomat göndərdiniz. Amma ondan əvvəl Azərbaycanda səfir olub, səfirlik müddəti başa çatdıqdan sonra məsələn, Azərbaycan Caspian Policy Center və digər təşkilatlarda məsləhətçi kimi, müdür yardımçısı kimi, prezident deyirlər, ya direktor deyirlər, direktor yardımçısı kimi işləyib, Əliyevin korrupsiya şəbəkəsindən faydalanan keçmiş səfirlərin ictimai fikirdə buraxdığı izlər yalnız Amerika Birləşmiş Ştatlarının nüfuzuna ziyan vurmur. Eyni zamanda bugün öz işim Bakıda vicdanla yerinə yetirən o səfirin fəaliyyətinə də bir etimadsızlıq yaranır. Çünki insanların Birləşmiş Ştatlar haqqında təsəvvürləri biraz ayrı cür idi və o insanlar Amerika Birləşmiş Ştatların bir demokratik devlet kimi tanıyırdılar və burada bilirsiniz önəmli məsələ nədir? Şübhəsiz ki, bu heç kəsi inandırmaq olmaz ki, bu adamlar səfirlik müddəti başa çatdıqdan sonra işsiz qalıblar və məcburiyyət ucbatından gedib bu Əliyevlərə məxsus təşkilatlarda işlə təmin olunublar. Burada məsələ ondan ibarətdir ki, məsələn, biz necə inana bilərik ki, səfirlik müddəti başa çatandan dərhal sonra Azərbaycan hakimiyyətinin Vaşinqtondakı və Birləşmiş Ştatlardakı lobbi şəbəkəsində, təbliğat şəbəkəsində iş yeri əldə eləyən keçmiş səfir işlədiyi ölkədən vaxtı ilə doğru, düzgün məlumatlar verib. Yəni, bu hadisə onların o səfir işlədiyi müddətdə verdiyi hesabatları, reportları, məlumatları da şübhə altına almağa əsas verir. Və hətta yeni bir fakt da aşkarlanır və hesab eləyirəm ki, bu yaxın gələcəkdə hətta o Ukrayna insidentinə bənzər bir insidentə
gətirib çıxardacaq. İndi nə qədər doğrudur, mən bilmirəm, amma bir təxminən bir 10-15 gün bundan əvvəl bir faktda aşkar oldu ki, keçmiş John Biden'in köməkçisi də həmin bu Əliyevlərə məxsus olan lobby qruplarının birində çalışır. Yəni, vaxtilə administrasiyada məsul vəzifələr yerinə yetirən şəxslər administrasiyada işinə xitam verdikdən sonra gəlib Əliyevlərə məxsus olan bu təşkilatlarda özlərinə çox rahat iş tapa bilirlər və bu rahatlıq bizə bəzi şeylər haqqında düşünməyə əsas verir və qanun bunu qadağan etməsə də hesab eləyirəm ki, demokratiyanın təmsilçisi olan və yüksək vəzifə daşıyan Amerika Birləşmiş Ştatların təmsil eləyən adamların Əliyevlərin korrupsiya şəbəkəsində bu və ya digər dərəcədə böyük və yaxud kiçik, ictimai və yaxud pullu əsaslarla bir vəzifə tutması, o dairəyə daxil olması o qədər də ürəkaçan və arzu edilən bir hal deyildir. Təbii də, bu səfir işindən çıxan kimi bunların açdığı hansısa şirkətdə, şəbəkədə işlə təmin olunublarsa, deməli ki, səfir işlədikləri müddətdə yarayıblar, hər halda bunların Əliyevlərin. Bilmirsən, bu bir dənə olsaydı, bunun üzərindən sürtmən keçmək olardı. Aşağı yuxarı Azərbaycan müstəqillik elde etdikdən sonra Azərbaycanda bir 8-9 Amerika səfiri fəaliyyət göstərib və onun 4-ü bu günləri bu və ya digər dərəcədə Əliyevlərə məxsus olan, Azərbaycan hakimiyyətinə məxsus olan quruluşlarda xidmət edirlər. Əlbəttə. Deməli, Cəmil müəllim, sizin bu görüşünüz elə bir ərəfədə keçirilir ki, həm Avropada, Azərbaycanda insan haqları ilə bağlı çox ciddi, belə deyək, təpkilər var, ciddi qərarlar qəbul olunur. Bir tərəfdən Malta məsələsi ortalığa çıxıb, oradakı istintaq artıq özünün, belə demək, mümkündürsə nəticəsinə doğru sürətlə irəliləyir. Bütün bunların hamısı sanki bir ahəng yaradır, belə bir növdə optimizm yaradır ki, nəhayət dünya, mütərəqqi dünya və dünyadakı əsas güc mərkəzi Azərbaycanda bu insan haqları pozuntusu ilə bağlı, bu zorakılıqlarla bağlı hansısa bir qəti qənaətə gəlir daha doğrusu. Bu da bir öz-özlüyündə təəssürat yaradır. Sizcə, ümumiyyətlə, bu prosesin Azərbaycan xalqı üçün bir pozitiv nəticəsi olacaq mı hər hansı bir mərhələnin yekunu kimi? Bilirsiniz, biraz əvvələ getsək, məsələn, son 5 ildə cərəyən eləyənlər hakimiyyətin ifşası və iflası baxımdan çox ciddi hadisələr olub. Əgər xatırlayırsınızsə, bizim o vaxt 13-cü il prezident seçkilərində bizim çıxışlarımızda qaldırılan məsələlər bir çoxlarına illüziya kimi gəlirdi və buna inanmaq istəmirdilər. Amma görürsünüz, ondan sonra nələr baş verdi. Elə az sonra Azərbaycan hakimiyyətinin çirkli pulların yuyulması istiqamətində, ofşor hesabları barədə, hakim ailənin ofşor hesablardakı əmlakı barədə, pul vəsaitləri barədə çoxlu faktlar aşkarlandı və həm də məlum oldu ki, ümumiyyətlə, korrupsiya kökündən natəmiz bir iş olduğu üçün bütün natəmiz əməllər də bu korrupsiya vəsaitləri ilə həyata keçirilirdi. Məsələn, Qərbdə müəyyən siyasi dairələrin satın alınması, parlament üzvlərinin satın alınması və bu Azərbaycan landramartı, necə deyim sizə, bu bütövlükdə 21-ci əsrin ən rüsvayçı və ən biabırçı hadisəsi kimi bu dərsliklərə
dərsliklərə düşəcək, nümunələr göstəriləcək. Bilirsiniz, bir çox ölkələrin, əslində bir çox deməzdim, bir sıra ölkələrin artıq dərsliklərində korrupsiya, çirkli pulların yuyulması ilə bağlı nümunələr Azərbaycandan gətirilməyə başlayıb. Axı bu dərsliklər yeni bir nəslin dünya görüşünün formalaşmasına bilavasitə təsir göstərir. Yəni, artıq uşağın uşaqlıqdan, məktəbli yaşından Azərbaycan haqqında təsəvvürləri formalaşır ki, burada bir korrupsiyoner rejim yaranıbdır. Bu korrupsiyoner rejimin işi, gücü öz ölkəsindən, öz vətəndaşından, öz büdcəsindən pul oğurlayıb, xarici gizli hesablarda deməli onu daşıyıb gizlətməkdir və hətta olar biləndə ki, ölkə müharibə şəraitindədir və müharibə şəraitində olan ölkənin müdafiə xərcləri də oğurlanıbdır və bu halda insan heyrət etməyə bilməz. Bilirsən, biz vaxtilə tarixdə buna aid yer gəlmişkən deyim, elə də çox nümunə yoxdur. Yalnız deməli 17-ci ildə Georges Clemenceau Fransanın baş naziri olanda cəbhə xətti Parisin 32 kilometrliyindən gedirdi. Və Georges Clemenceau'nun birinci işi nədən ibarət oldu? Ölkənin müdafiə qabiliyyətini möhkəmləndirdi. Və bu istiqamətdə vəzifəli şəxslərdən kimlər ölkənin müdafiə qabiliyyətinə ziyan vurur? Onların cəzalandırılması istiqamətində işlər başladı. Düşmənlə əməkdaşlıq etmək. İndi mən sizə bax, dünya görmüş bir jurnalistsiz də ölkənin müdafiə xərcin oğurlamaqla düşmənə xidmət etməyin nə fərqi var? Bu elə düşmənə ən yaxşı xidmətdir də. Əlbəttə, birbaşa xidmətdir. Bu birbaşa xidmətdir və ölkənin cinayət məcəlləsində vətənə xəyanət maddəsi varsa, bu bilavasitə vətənə xəyanət hadisəsidir. Ölkənin müdafiə nazirliyinin, müdafiə sənayesi nazirliyinin, nə bilim, kəşfiyyatının, o kəşfiyyat ki, etibarlı məlumatının deyək ki, cəbhə xəttini təmin eləməlidir və sən onun vəsaitini aparıb offshore-larda yerləşdirirsən, bunun adı nədir? Bunun adı xəyanətdir. Ya ərazisi işğal olunan ölkənin nazirlər kabineti Rusiya ilə silah müamiləsindən atqat alırsa, şapqa alırsa, ya nə bilim nə alırsa, bunun adı nədir? Bunun adı vətənə xəyanətdir. Bunun ayrı bir adı yoxdur. Ona görə də bütün bu məsələlərin açılması bizim o klassik ədəbiyyatda dediyi kimi Azərbaycan hakimiyyətinin təğyiri libasıdır. İndi bugünləri Azərbaycan hakimiyyəti İlham Əliyev rejimi olduğu kimi cəmiyyətin gözünün qabağındadır. Bütün oğurluğu ilə, korrupsiyası ilə, mənimsəməsi ilə, deyək, törətdiyi qiymətlərin şişirdilməsi ilə, xarici ölkələrdən mal alış-verişi ilə, o bilirsən belə o yerdə ki, o işi düz yolla görmək olar, bunlar o qədər əyriliyə öyrəniblər ki, onu da əyri yolla etməyə çalışırlar və bütün bunlar ölkənin nüfuzuna ziyan vurur. Amma bununla bərabər ölkəni idarə edənlərin nüfuzuna öldürücü zərbə endiribdir. Və hesab eləyirəm ki, İlham Əliyev rejimi mövcud olduğu 16 ilin son 3-4 ilində olduğu qədər hələ heç vaxt beynəlxalq deməli cəhətdən təcrid bu qədər güclü şəkildə təcrid edilməmişdi. Bütün harda deməli korrupsiya aid bir
müzakirə keçirilir, İlham Əliyevin portreti oradadır. Harda kleptokratiyə aid bir tədbir keçirilir, İlham Əliyevin oradadır. Harda tutalım deyək ki, çirkli pulların yuyulması ilə bağlı tədbir keçirilir, İlham Əliyevin portreti oradadır. Yəni, natəmiz əməllərin elə bir sahəsi qalmayıb ki, İlham Əliyev özünü orada göstərməsin. Və yer gəlmişkən deyim ki, onun düşünülməmiş addımları, ölkə üçün çox ciddi problem yarada bilər. Bunun ən bariz nümunəsi dünənləri senatın uydurma erməni soyqırımı haqqında qəbul etdiyi qərardır. Və yer gəlmişkən deyim ki, həmin məsələ dünənləri gündəlikdə yox idi. Birdən-birə çıxarılıb, yəni? Bəli? Birdən-birə gözlənilmədən çıxarılıb gündəliyə. Gözlənilmədən gündəliyə çıxarıldı və həmin gün, deməli, mənə çatan məlumata görə Türkiyə prezidenti burada olanda, danışıqlar zamanı bir sıra addımlar atılacağı, xüsusilə, deməli, Ankaradakı Türkiyə səfirliyinin bir türk işçisi 2 ilə yaxındır həbsdədir və Birləşmiş Ştatların təhqiqat orqanları hesab edirlər ki, o adam günahsızdır, onun buraxılması istiqamətində. Jurnalistlərin həbsdən azad edilməsi istiqamətində müxtəlif, deməli, addımların atılacağına vədlər verilmişmiş və dördüncü gün məlum olub ki, deməli, məhkəmə olub, o Mətin adında həmin adam yenidən həbsdə saxlanılıbdır və gündəlikdə olmaya iş vaxtından sonra gecə erməniperəst senatorlardan biri bədahətən məsələni təklif eləyibdi və təsəvvür edin ki, bircə nəfər kongresmen, senator lazım idi ki, buna etiraz etsin və bununla da məsələni bloklasın. Türkiyə səfirliyi bizim tədbirə, Vaşinqtonda mətbuat klubunda keçirilən tədbirə öz nümayəndəsini göndərib, Azərbaycanın korrupsiyoner hakimiyyətini müdafiə edə bilir, amma öz ölkəsinin mənafeyi və maraqları ilə bağlı bircə nəfər senator tapa bilməyib ki, bu işi bloklasın, bunun qabağını alsın, bunu yubada bilsin və nəticə itibarilə məsələ gəldi, senatda təsdiq edildi. Uydurma erməni soyqırımı ilə bağlı qərar və yaxud onun tanınması kongresdən sonra senatda da təsdiq edildi. Burada bilirsiniz, bu məsələnin bir tarixi tərəfi var, bir müasir tərəfi var. Bu soyqırımın tanınması nə qədər tarixi baxımdan Türkiyə aiddirsə, müasirlik baxımından bu eyni dərəcədə Azərbaycana aiddir. Əlbəttə. Yəni, soyqırım adı altında əzilmiş, kəsilmiş, əzabkeş bir erməni obrazının Amerika Birləşmiş Ştatları kimi bir ölkədə tanınması son illərdə Azərbaycan ərazilərin işğalçı erməniyə əzabkeş obrazının yaradılması və buna bəraət qazandırılması xarakteri daşıyır. Və təəssüflər olsun ki, Azərbaycan hakimiyyəti məsələnin bu tərəfin heç vaxt başa düşə bilmədi. Və kim təminat verə bilər ki, analoji hadisə yaxın gələcəkdə Dağlıq Qarabağla bağlı baş verməyəcək. Və o İlham Əliyev Bakı Dövlət Universitetində o düşünülməmiş çıxışı edəndə bunu nəzərə almalı idi. Və onun bu cür düşünülməmiş addımları Azərbaycan üçün çox ciddi
problemlər Məsələ burasındadır ki, Amerikanlar elə bir qərar qəbul edəsələr, 100% ruslar da dərhal qərar qəbul edəcəklər, başqaları da onları təkrar edəcəklər ki, Amerikanların var qərarı bizim üçün də elə bir problem deyil. Deyə belə qərarları qəbul Mən əminliklə deyirəm ki, 2 gün əvvəl Senatın qəbul elədiyi qərar yalnız Türkiyə üçün deyil, Azərbaycan üçün də ciddi problemlər doğura bilər. Şübhəsiz, şübhəsiz. Təəssüf ki, Azərbaycan hakimiyyəti bunun fərqində deyil və bu qərb haqqında, nə bilim, İslama stop, axı sən necə İslama stopdan danışırsan ki, Almanya İslam inanclı qaçqına verdiyi yardımın həcmi sənin öz ölkün professoruna verdiyin əmək haqqının həcmindən 2 dəfə artıb. Sən hansı stopdan danışırsan? Və bu cür İslam təəssüfkeşliyi içində var idisə, elə o Almaniyaya gedən İslam inanclı qaçqınları mərhəmət göstərib Azərbaycana dəvət edirdin də, nə üçün bu insanlar öz həyatların təhlükə qarşısında qoyaraq əldə qayırma qayıqlarda üzürlər Avropaya doğru. Və əlbəttə bu hadisələr içərisində Malta qeyd dəhşətli hadisədir və əslində burada hadisələr ona doğru gedir ki, Malta və Azərbaycan hakimiyyətinin transmilli mütəşəkkil cinayət dəstəsi burada fəaliyyət göstərib və indi ifşa olunur. O Maltadakı bankla, Pilatus bankla bağlı. Dünyada bəlkə yeganə bankdır ki, hardasa aşağı yuxarı bir 130 nəfərə yaxın müştərisi olub. Axı bank ona görə bankdır ki, onun müştərisi çox olsun, əməliyyatları olsun və o əməliyyatlardan müəyyən gəlirlər götürsün, kredit versin, kredit faizlərin vaxtında ala bilsin və onun hesabına özü üçün kapital yaratsın və öz dolanışığın güzaranın təşkil edə bilsin. Və o müştərilərin sayı, deməli, müştərilərin təxminən 90%-ı Azərbaycanlıdır, 10%-ı Malta tərəfindəndir. Yəqin ki, istintaq araşdıracaq. Bu deyək, Azərbaycandan kimlərdir bu müştərilər? Yəni, o müştərilərin işi sadəcə olaraq kul yumaqdan ibarət olubdur və Malta dənizin ortasında yerləşdiyi üçün çox əlverişli bir çamaşırxana tapıblar orada, milyardlarla vəsaiti qaçaqmalçılıqla orada deməli yuyublar və əminliklə sizə deyim ki, Maltadan hələ çox şeylər çıxacaq və bizim bilmədiyimiz indi, məsələn, 2 gün əvvəl aydın oldu ki, Muskatın köməkçisinin istintaqın gedişindən xəbəri olub, o həbs olunan adamların hər birinə 1 milyon euro təklif olunubdur və əlbəttə bu prosesdə Azərbaycan rəsmilərinin və bu işdə əli olan, jurnalistin qətlində əli olan proses aydınlaşdıqca biz daha heyrətamiz faktların şahidi olacaq. Çünki bu bilirsən, Azərbaycan hakimiyyəti bu zorakılığa, bu terrorizmə, istintaqsız, məhkəməsiz insanların deməli terrorist adı ilə güllələnməsinə o qədər aludə olmuşdu ki, onu xaricə çıxartmaqda da maraqlı idi. Və bu Malta hadisələri məhz ona görə baş verib ki, Əliyev ailəsi ilə, deməli, Muskat ailəsi arasında natəmiz əlaqələrin çirkli pullarla bağlı olan əlaqələri araşdıran jurnalist bir terror nəticəsində öldürülübdür. Və əlbəttə biz hesab edirik ki, Əliyevin, deməli, bu universitetdəki anti-qərb isterikasında bu faktor da az rol oynamır və
Bu parlament seçkiləri olsun, ondan sonra hakimiyyət daxili bəzi problemlər olsun. Ölkəni bütövlükdə Rusiyanın nəzarətinə vermək cəhdləri olsun. Bu qərbdən ehtimal olunan baskıların güclənməsi xofu altında baş verir bu şeylər və ilk növbədə SOCAR-a qarşı, yəni bu araşdırmalar ona doğru gedir ki, bu prosesdə SOCAR mərkəzi fiqurlardan biri olubdur və SOCAR-a qarşı hər hansı bir sanksiyanın tətbiq edilməsi bu Azərbaycanın bütövlükdə iqtisadi cəhətdən belinin qırılmasıdır. Çünki Azərbaycanda iqtisadiyyat deyilən bir şey yoxdur. Neft deyilən bir şey var ki, onun da bölüşdürücüsü, necə deyərlər bunu, barelindən tutmuş çıraq lampasına qədər bölüşdürən SOCAR-dır və ona görə də bunun çox çox acınacaqlı nəticələri ola bilər. Söhbətin bu yerində dəyərli izləyicilər, mütləq və mütləq istədim bir məsələyə toxunam. Mən bu məsələ barədə Facebook-da ətraflı izahat verdim, amma nəzərə alıram ki, YouTube kontingentində də bu barədə təəssüratların yaranması üçün bir izahatı mütləq və mütləq burada da təsdiq edeyim. Çünki söhbət partikul olaraq şəxsən mənim üzərimə atılan, necə deyərlər, şəri şeytandan və quru böhtandan gedir. Söhbət Elvin Musayev məsələsi ilə bağlıdır. Bilirsiniz ki, Peterburqda bir Elvin Musayev vardı. O tez-tez YouTube-a çıxıb, belə deyək də, qeyri-adekvat ifadələrlə bir qədər hər halda ədəbi və etik sayılmayacaq dillərdə tez-tez yayımlar edirdi. Onun Ukraynaya gəlib və oradan Bakıya aparılıb. Bu məsələdə bəzi adını çəkmək belə istəmədiyim insanlar məni ittiham eləməyə çalışırlar ki, guya burada mənim hansısa iştirakım var. Mən əlbəttə bir başqalarının ritorikası ilə, bir başqalarının ifadə etdiyi söz baqajından ifadə eləyə bilmirəm. Bu hər halda hər kəsin özünə görə bir ifadə tərzi var. Amma Facebook-da yazdıqlarımı bu hadisə ilə bağlı ki, bunlar əsasən guya həmin o Elvin İsayev tərəfdarlarının və yaxud onların bir qrupunun mənim ətrafımda formalaşdırmaq istədikləri bir rəy ilə bağlıdır. Bunu mütləq sizə də təqdim edirəm. Bir Elvin İsayevin saxlanılması, Bakıya aparılması barədə məlumatı mən sosial şəbəkələrdən oxumuşam dünən və ilk dəfə də bu xəbəri mənə and üzvlərindən bir dostumuz zəng edərək harda bu barədə hansı xəbərin yazıldığını deyib. İki, Elvin Musayevin bir səs yazısı, İsayevin üzr istəyirəm, bir səs yazısı yayılıb və orada Elvin İsayev Qurban Məmmədova deyir ki, Kiyevdə guya bu bir vəkil tutulmuş, vəkil ona 1000 avroya Şengen vizası düzəltməyə söz verib və həmin vəkil mənimlə danışandan sonra fikrindən vaz keçib və guya ki, ondan sonra da Elvin Musayevin, bu İsayevin bu viza söhbəti düzəlməyib. Mən bir mənalı şəkildə bildirirəm ki, heç bir vəkil mənimlə Elvin İsayevin viza məsələsini müzakirə etməyib və bu ağ yalandır. Elvin İsayevin Coşkun adlı bir qardaşı da varmış, Rusiya mətbuatına müsahibə verərək bildirib ki, Fransada yaşayan bir qənimət var, Azərbaycanlıların sənəd işlərini o həll edir və s. Coşkun İsayevin adından yayılan bu xəbər də ağappaq yalandır. Kimsə iddia eləyə bilməz ki, mən mühacirətə gələn Azərbaycanlıların hansısa sənəd işləri ilə məşğul olmuşam. Buna heç mənim vaxtım da yoxdur, həvəsim də yoxdur, ehtiyacım da yoxdur. 4. Elvin İsayevin Kiyev şəhərində yaşadığı ünvan yalnız onun dostlarına bəlli olub. Kiyevdə onun vəkili ilə kimlər görüşüb, kimlər onun yanına gedib gəlib, yaxın əhatəsində kimlər olub? Bunlar mənim biləcəyim məsələlər deyil. Çünki Elvin İsayevlə mənim əlaqəm və münasibətim yoxdur. Elvin İsayev Peterburqda olduğu zamanlar bir və ya iki dəfə mənə zəng edib hansısa iradlarını bildirib. 5. Mənim telefon nömrəm hamıya açıqdır. O cümlədən də Elvin İsayev də bu nömrə dediyim kimi olub. Kiyevə gəldiyi zaman ona mənim hansısa yardımım lazım idisə özü də zəng edib danışa bilərdi yaxud əgər vəkilini
Mən dırnaq arasında desək təlimatlandırmışamsa, mənə iradlarını da bildirə bilərdi. Belə bir kontakt da olmayıb. Başqa tərəfdən, Ukrayna eləcə də onun paytaxtı Kiyevdə nə qədər vəkil var? Bu ilin yayındakı statistikaya görə Ukraynada 50 min vəkil var. İndi yəqin onların sayı bundan da artıqdır. Deyək ki, bunun bir vəkillə kontaktlarını mən pozmuşam. Bəs yerdə qalan 49.999 vəkillə müqavilə bağlamaq imkanlarını kim onun əlindən almışdı? 6. Elvin İsayevin indi harda olduğunu, Azərbaycana köçürülüb köçürülmədiyini bilmirəm. Bu cümləni Facebookda mən bayaq yazanda Elvin İsayevin hələ ki Azərbaycanda Kürdəxana həbsxanasında olduğu barədə məlumat yox idi. Onu Elvin İsayevi Ukraynaya yola salanlar, onunla Kiyevdə viza və ya başqa məsələlərlə bağlı söhbət edib ondan pul qoparanlar bilər. Bu təfərrüatlarla bağlı da Fikrət Hüseynli ətraflı məlumat yazıb. 7. Hesab edirəm ki, Elvin İsayev məsələsi ilə bağlı mənə şər atanların məqsədi həm mənim, həm Turan TV-nin, həm də Andın nüfuzuna zərbə vurmaqdır. Buna görə şər və böhtan atırlar. Bilirsiniz, bu məsələ ilə bağlı mən istədim ki, burada da bu açıqlamanı səsləndirim ki, YouTube izləyiciləri belə deyək, yanlış təəssüratların, yanlış məlumatların altında qalmasınlar. Bu məsələ ilə bağlı mənim adımın hallanması sadəcə olaraq böhtandır, sadəcə olaraq şərdir, kimlərinsə hansısa çirkin məqsədləri ilə bağlıdır. Bunları demək istədim, dəyərli izləyicilər. Və çox təşəkkürlər Cəmil müəllim, bizə iki daşın arasında vaxt tapıb. Qoşulduğunuzun görə səhhətinizdə də bir soyuq dəymə və qrip hərəfəsi olduğunu bildiyimə görə hər halda istədim ki, söhbəti bir qədər qısa, operativ də olsa eləyək, amma qısa da olsa hər halda olsun. Çox təşəkkür edirik. Sağ olun Cəmil müəllim, çox təşəkkürlər dəyərli izləyicilər. Azərbaycan saatı söz arası proqramı həftənin birinci günü Bakı vaxtı ilə saat 9-da davam edəcək, sabah isə Azərbaycan saatını izləyəcəksiniz.